Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün aprel ayının 30-u 2025-ci il. Buyurun baxın, bax belə. 3-cü qarna 5 gündür doğmuş, yanında bir dənə super Şaron erkək balalı inək satılır. Mal sahibi qeyd elədi ki, 3 döşündən rahat 10 litr süd verir. Yanında super Şaron erkək balası var. 3-cü qarna doğub, 5 gündür doğub əziz qardaşlar. Qiyməti 3400 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəlilabad rayonu. Kim almaq istəyirsə, getsin yerində sağsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın zəhmət olmasa. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Buyurun baxın əziz qardaşlar. 5 gündür doğub, yanında bir dənə super Şaron erkək balası var. Mal sahibi qeyd elədi ki, 3 döşündən rahat 10 litr süd verir. Bir döşün bala səmmə şərti ilə. Buyurun baxın. Kim almaq istəyirsə əlaqə saxlaya bilər. Ünvan Cəlilabad rayonu. Mal da göz qabağındadır da. Almaq istəyən qardaşlar gedib yerində sağıb, yoxlayıb ala bilər.